Hər kəsi salam kanalımıza və yeni videomuza xoş gəldiniz. Xəbər verdiyimiz kimi tanınmış aparıcı Zaur Baxşəliyevin oğlu Davudun 4 yaşı olub. O bu münasibətlə oğluna ad günü mərasimi təşkil edib. Ad günündə Zaur anası ilə çox gözəl rəqs edib həmin görüntüləri şəxsi Instagram hesabında izləyiciləri ilə bölüşüb. Biz də sizlərə təqdim edirik. Siz də videomuzu bəyənməyi, gözəl şərhlərinizi yazmağı və kanalımıza dəstək olmağı unutmayın.